Nəsim rayon ərazisində, daha dəqiq Kazimovski küçəsində çox mərtəbəli binaların qarşısında böyük əraziləri əhatə edən obyektlər tikilməkdədir. Bu obyektlərin nə məqsədlə tikildiyi, yaşayış binası və yaşa obyekt olub olmayacağı məlum deyil. Məlum olan isə sözü gedən ərazidə yaşayan vətəndaşların narazılığıdır. Bu, Nəsim rayon ərazisində olan çoxsaylı narazılıqların növbətçisidir. Çünki Bakının ən böyük və mərkəzi rayonlarından olan Nəsim rayon icra hakimiyyətinin başçısı Asif Əskərov hansısa səbəblərdən hamının gördüyünə gözünü yumduğu üçün hərəkət yaxud hərəkətsizliyindən rayon sakinləri ciddi problemlər yaşayır. Nədir hansısa işbaz nəsə edəcək və qazanacaq. Belə ki, tikililər binaların qarşısındakı sakinlərin istirahəti üçün nəzərdə tutulmuş ərazilərdə inşa edilib. Görüntülərdən aydın olur ki, bu həm də vətəndaşların avtomobillərini park etməsi üçün ayrılmış əraziləri də məhdudlaşdırır. Bu ərazilərdə tikintiyə kim nəyin müqavimində icazə verir, ona rayona məsul olan icra başçısı daha dəqiq cavab verə bilər. Əlavə olaraq qeyd edək ki, bu Nəsimi rayonunda rastlaşdığımız və işıqlandırdığımız qanunsuz tikililərin növbətçisidir. Daha ətraflı həmkarımın şərhində. Hörmətli izləyicilər, hazırda Nəsimi rayon ərazisindəyik. Hazırda Kazimovski küçəsindəyik və gördüyünüz kimi yaxınlıqdakı bir neçə binanın ətrafında belə bir obyekt tikilir. İndi hər halda bilmirik bu obyektin təyinatı nədir, nə üçün tikilir, icazəsi var və ya yoxdur. Bundan öncə də Nəsim rayon ərazisində 3-cü mikrorayon Nəcəm metrosunun ətrafında bir yenə də obyekt çəkmişdik. Oranın da rəsmi icazəsi yox idi. Və nədənsə Nəsim rayon ərazisində, daha doğrusu deyək, belə obyektlərin sayı, yəni qanunsuz icazəsiz obyektlərin sayı günbəgün artmaqdadır. Bu ərazidə Kazimovski küçəsi 21-dir. Gördüyünüz kimi bir neçə küçənin ətrafında və həm də bir neçə binanın, belə deyək, maşın saxlanılan ərazisi və uşaqların asudə vaxtının keçirilməsi üçün boş ərazidir və hazırda gördüyünüz kimi böyük bir tikintidir. Daha doğrusu, böyük bir tikintidir bu. Yəni, ərazi olaraq, kvadrat olaraq böyük ərazini götürüblər və burada görürsünüz ki, tikinti hələ də davam edir. Bu, belə deyək, ərazidə tikinti həm də müəyyən üzrünü göstərməsini istəməyən vətəndaşların da narazılığına səbəb olub və onlar bildirirlər ki, həmən bu ərazidən keçən yolu da onlar bağlayıbdı. Asfalt qatını belə ərazinin zəbt edərkən bu ərazinin hamısı asfalt olub və bura torpaq töküb doldurublar özləri üçün. Demək olar ki, asfalt qatında zədələyiblər. Bu, həm də bina sakinlərin maşın saxlanma, eləcə də asudə zaman keçirmək üçün yerləridir. Gördüyünüz kimi, bir neçə ərazidəki binanın Kazimovski 21, 22 və 23 sayılı binanın ətrafıdır və burada zəbt olunubdur.